Heydar Əlibin Zəngəzur və Naxçıvanın bir hissəsinin Ermənistana verilməsi ilə bağlı tarixi çıxışından parça ümum milli liderin anomgündə sosial şəbəkələrdə yenidən gündəmə gətirilib. Çıxışda Heydər Əliyev işğal planı və torpaqlarımızın Ermənlilərə verilməsinin tarixi detallarla çox aydın şəkildə izah edir və bir çoxlar üçün sensasiya sayılabiləcək faktlara açıqlayır. Mehri rayonunda Böyük Nüvədi kəndi var. Çox minlik əhalisi olan bir kənddir. Sırf azərbaycanlıların kəndidir. Arazın qırağında indi Ermənistanın ola Mehri rayonu Naxtəvanla Azərbaycanın böyük torpağı arasındakı ərazidə yerləşir. Həmin bu kənd Ermənlərə 1929-cu ildə verilib. Qədim çoxböyük əraziləri olan kənddir. Nüvədi kəndinin əhalisi də çox dəyərətli insanlardır. Onlar hətta Ermənistanın ərazisində Azərbaycanlıların əksəriyyəti çıxarıldığı halda 1991-ci ildə Nüvədidən çıxmırdılar. Onları oradan zorla çıxarddılar. Gətirdilər Zəngilanın vəjləri kəndinin yanına. Onlar orada çadırlarda yaşayırdılar. Onlar çıxmırdılar, mübarizə aparırdılar. Onları oradan çıxarda da bilmirdilər. Sonra onlar bir neçə dəfə Naxtsivan'a gəldilər mənim yanıma, məndən imdad istədilər. Amma mən özüm Naxtsivanı çox sətliliklə qoruyurdum. Onlara nə edə bilərdim? Buna baxmayaraq mən vertolyot vasitəsilə onda bizim bu imkanımız vardı. Bir neçə dəfə zəngilən rayonunun Vejnəli kəndinin yanında yerləşən çadırlara nüvədlərin yanında nümayəndələr göndərdim. Müəyyən yardımlar göndərdim. Onlarla əlaqə saxlayırdım. Yalnız yəni, təkcə Bakıvanın torpaqları yox, Azərbaycanın başqa ərazilərində də torpaqları sonrakı dövrlərdə təəssüflər olsun ki, əldən gedibdir. İndi biz Naxtavandan ayrılan dəmir yolu ilə 40-46 kilometr məsafə Ermənistanı İran'a bağlayan məsafə, hətta Zəngəzur Ermənistan'a verilən zamanda o qədər deyildi. Biz xəritələrə baxdıqda dünən o məsafənin təxminən 10 kilometr olubdur. Amma sonradan o tərəfdən Naxtavana daxil olan kəndlər alınıb. Bu tərəfdən yeni Zəngilandan O vaxt dancılan deyildi, Cəbrayil qəzası hesab olunurdu. Torpaqlar çərtlər alınıb Erməlsərə qatarak 10 kilometrlik məsafəni indi 46 kilometr ediblər. Ümummilli lider hökumət üzvləri, prezident aparatı rəsmiləri və bəzi deputatların iştirak etdiyi toplantıda bu fikirləri səsləndirib